Salam əziz Ev Satıram TV kanal izləyiciləri. Bura Qəbələnin Heydər Əliyev prospektidir. Prospektin üstündə gördüyünüz bu qarşımızdakı villa satışdadır. 3 yataq otağı, 2 sanitar qovşağı, 4 sot həyətin içərisindədir. Gördüyünüz kimi birbaşa yolun kənarında yerləşir. Bura Qəbələ Land Park. Və Heydər Əliyev mərkəzinə qalxan yolun üzəridir. Girişdə belə gözəl darvazası var. Girişdə solda hovuzu var. Hər tərəf dörd bir yanı hasarlıdır. Torpağın və evin ayrıca qupçası var. Əziz dostlar, gördüyünüz bu yeni villa təklif olunur 250 min manata. Bu isə evin arxa hissəsidir. Tam şəkildə əşyalar qalacaq. Əziz dostlar, kanala abunə olmağı unutmayaq. İndi isə mən sizə evin içəri tərəfini göstərmək istəyirəm. Girişdən solda bir qonaq otağı. Mətbəx. Hamısı çox dəyərli əşyaları var. Və sanitar qovşağı. Əziz dostlar, qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədəyik sağ tərəfdən. Birinci yataq otağımız. İkinci mərtəbənin sanitar qovşağı. Və üçüncü yataq otağımız. Bu isə özəl mənzərəsi olan balkonumuz. Dediyim kimi, dəyəri 250 min manat satışı nəzərdə tutulub, ancaq razılaşma olacaq. Əziz izləyicilər, kanalımıza abunə olun. Digər satışlarımızı da bu kanalda izləyə bilərsiniz ətraflı məlumat üçün. Aşağıdakı telefon nömrələri ilə əlaqə saxlaya bilərsiniz.